هجة محمد يسو هجة مدرا Kurban müstəf, şuuru halıza. İnşallah ki yolun uzaqlığı da canımızdan çıxa bir yolun yorğunluğu. Hoccati Məhdi əsdo Hoccati ümmadərəş İn fələk gərdiş nədarət Bir belayə Fatime bundan uca deyə bilərsən İn fələk gərdiş nədarət bir belayə Fatime Görün burda neyniyəcəklər Zəhra aşıqları Ey xoda Hıbsa